Salam əziz və hörmətli tamaşaçılar, necəsiniz? Ay, bugünləri seksə şəpləmə başlayırıq. Biz başlayırıq şəpləməyə Əli Oğuz və onun himayədarlarına. Qeyrətimizi sikim. Əli! Əli qızımı sikim, Əli. Uf! Ənə belə qədəzət edir sənin bu canlı, ətli canlı qızın. Bugünləri TikTokda Əli. Sənin anovun ağzına şeymi verib, oğraşın balasıdır. Şeyi salıb və belə dala qabağı eləyəcəm. Əli Oğuz, sənin qeyrətini sikim. İndi o tişinanı belə necə deyərlər, sakitliyi tutmusan ki, səndən heç kim işin olmasın. Yox, biz sənə unutmuruq. Sən söylədiyin söyüşlərə görə qeyrətini sikim. Hə, bax sənin qeyrəti üst kimi qışqırdım, götürərək qonşu elə bildi, oynadam. Sikim sənin var, yoxu, Əli Oğuz. Sən anovu çaldıracam, Əli Oğuzun anası. Oya, eyliyən anası var, hə, kəndistan. Sən nə bilirsən, qovin qanadı. Gəç siktir, inəyibi sağ, sənin qeyrətimi sikim. Doğulduğuz torpağa qutarım. Siktirin, gişdirlər, nə siktirirsən, nəzən Bakıda? Hə, Əli, mən qıbin qalıyam, sənin qeyrətimi sikim. Elşad, sənin arvadımı sikim, uşağımı sikim. Şeyin qardaşı Elşad, Əli Oğuzun qardaşı. Əli var, yoxumu sikim, Əli. Sarbaşı Leylavı sikim, arvadımın adı Leyla olmalıdır. Məleykə Anovu sikim, ay Məleykə xanım. Ay Əli Oğuzun qəhbar anası. Peysər atası. Gecdolar kişi-kişi də papaq qoyub. Sənin qeyrətini sikim. Sənin papağın ortalıqda deyə. Sən nətər kişi sənə? Bacımı qoyub orada, atovu qoyub orada, anovu qoyub orada. Qəhbar vadımı götürüb çıxım sən arada. Belə şey var, hə, gecdolar. Yəni sən əzizlərimi orada qoyub, necə burada siyasi ola bilərsən? Hə, siz qəhbəsiz, siz orada Bakıda ana ata qoyub. Gəlib burada necə belə siyasi ola bilərsiniz? Sizin qeyrətinizi sikim, Əli Oğuzlan Elşad Abdullayev. Var yoxumu sikim, Elşad, qızımı sikim. Nəslimi sikim, varımı yoxumu sikim. Ermənilərə işləyən qəhbə balasıdır.